Nazir müavini Qazaxın 7 kəndinin qaytarılmasından danışdı. Qazaxın 7 kəndi, Kərki və digər məsələlər delimitasiya kontekstində həllini tapmalıdır. Unikal xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Azərbaycanın Xarici İşlər Naziri müavini Xələt Xələtov deyib. Bu ərazilər Azərbaycan ərazisidir. Bu torpaqların Azərbaycanın nəzarəti altına keçməsi delimitasiya prosesini tələb etdiyinə görə bu çərçivədə baxılacaq. Bu məsələlər müzakirə olunub öz həllini tapacaq, deyə Xələt Xələtov bildirib.